1977-ci ildə Voyager kosmik gəmisi yeni sivilizasiyalar axtarışında göy fəzasına səyahətə çıxdı. NASA-nın verdiyi xəbərə görə, bu kosmik gəmidə bəşəriyyətin ən mühüm və vacib məlumatları yerləşdirilmişdi. Onların arasında Azərbaycan muğamı da var idi. Tarzan, Bəhram Mənsurovun ifasında Bayatı Şiraz muğamı. Musiqi dilidir. Nə zamansa uçsuz-bucaqsız ərazilərdə yaşamış şərq xalqlarını birləşdirən böyük və vahid fəlsəfədir. İnsan yaradıcılığının zirvəsi olan muğam sənəti əsrlər boyu ruhun təkmilləşdirilməsinə, fərdin daxili aləmini, duyğularını əks etməyə xidmət edib. Mənəvi ünsiyyət vasitəsi olaraq o zamanları bir-birinə qovuşdurub. Xalqlar və millətlər arasında ruhi əlaqələr yaradıb. Muğam kosmosa yayılmış, əbədi zaman xaricində olan, heç bir əngəl və məhdudiyyət bilməyən möcüzədir. Muğam sənəti müsəlman intibahının ən yüksək nailiyyətidir. Bütün şərq dünyasının nadir incisidir. Azərbaycan muğamı kamil, arınmış, mütənasib bir ifaçılıq sənəti kimi orta əsrlərdə təşəkkül taparaq saray məclislərinin bəzəyinə çevrilmişdi. Muğam sənəti dövrlərin seçiminə, əsrlərin güclü sınağına məruz qala-qala tədricən cilalanıb, bədiləşib və daim inkişafda olub. Zaman-zaman bu sənətin gözəlliyi və kamillik qanunları nəsildən nəsilə, ustaddan şagirdə ötürülüb. Mahir, ölməz sənətkarlarımız Cabbar Qaryağdı, Hüseynqulu Sarabski, Xan Şuniski, Zülfi Adgözəlov, Qurban Primov, Bəhram Mənsurov muğamın incə və dəqiq meyarlarını duyaraq, ifaçılıq sənətini zənginləşdirərək, onu yeni nəsillərə çatdırıb, yaşadıb, əbədiyyətə qovuşurlar. Fərdi sənətkar duyumunun əsasında qurulan, kübar dünyəvi incəsənət növü olan Azərbaycan muğamı 21-ci əsrdə bəşər mənəviyyatının bir parçasına çevrilib. Qloballaşan, get-gedə qütbləşən dünyamızın mədəniyyətlər arası diyaloğunda mühüm, əvəzedilməz yer tuta bilib. Təsadüfi deyil ki, 2003-cü ildə Azərbaycan muğamı UNESCO-nun Bəşəriyyətin şifahi və qeyri-maddi irsinin şah əsərləri siyahısına daxil edilib. 2009-cu ildə müstəqil Azərbaycanın paytaxtı Bakı şəhəri, İslam mədəniyyətinin paytaxtı elan olunub. Bu gözəl şəhər 3-cü minillikdə dünya ictimaiyyəti tərəfindən qədim və zəngin mədəniyyətə malik olan bir diyar kimi tanınmağa başlamışdır. Uzun illər muğam sənətinin qorunması və təbliğində böyük işlər görmüş Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə 2009-cu ilin mart ayında 1-ci Beynəlxalq Muğam Festivalı keçirildi. Xatırlatmaq lazımdır ki, hələ 2005-ci ildə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, UNESCO-nun baş direktoru cənab Kayşiro Matsura, Heydər Əliyev Fondunun rəhbəri, UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın iştirakı ilə Bakıda Muğam Mərkəzinin bünövrəsi qoyuldu və tezliklə Dənizkənarı Parkda inşaat işləri başlandı. Müasir, eyni zamanda milli üslubda tikilən yeni muğam mərkəzi yüksəldi.
Burada müxtəlif beynəlxalq tədbirlərin keçirilməsi üçün hər bir şərait yarandı. Martın 20-sində məhz bu gözəl məkanda 1-ci Beynəlxalq Muğam Festivalının açılış mərasimi keçirildi. Açılışda Respublika Prezidenti İlham Əliyevin, 1-ci xanım Mehriban Əliyevanın və UNESCO-nun baş direktoru Kayşiro Matsuranın iştirak etmələri tədbirə xüsusi rövnəq verdi. Festival iştirakçılarını və qonaqları Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev səmimi salamladı. Gözəl bayram günündə Azərbaycanda Muğam Festivalının açılışında biz bərabər iştirak edirik. Bu çox əlamətdar hadisədir. Demək olar ki, Azərbaycanda bu günlərdə Muğam həftəsi yaşanır. Müxtəlif ölkələrdən çox saylı qonaqları səmimiyyətlə salamlayıram və əminəm ki, həm elmi praktiki konferanslarda, eyni zamanda müsabiqədə, festivalda bizim qonaqlarımız öz istedadını, öz məharətini göstərəcəklər. Bu hadisə bizim üçün çox önəmlidir. Muğam Azərbaycanın milli sərvətidir. Azərbaycan xalqı əsrlər boyu bu gözəl sənəti öz həyatında uca tutmuşdur, öz qəlbində saxlamışdır və nəsildən nəsilə keçən Muğam sənəti bu gün də Azərbaycanda yaşayır, qorunur, inkişaf edir. Bizim görkəmli Muğam ustalarımız öz məharətini, öz biliklərini gənc nəsilə ötürürlər. Azərbaycanda ənənəvi olaraq keçirilən Muğam müsabiqələri də bu işdə çox mühüm rol oynayır. Azərbaycanı muğamsız təsəvvür etmək mümkün deyil və muğamı Azərbaycansız təsəvvür etmək mümkün deyil. Və təsadüfi deyil ki, 1-ci Beynəlxalq Muğam Festivalı məhz Azərbaycanda keçirilir, bu gözəl Muğam mərkəzində keçirilir. Muğam mərkəzində keçirilən ilk beynəlxalq tədbirdir. Bu festivalın və Azərbaycanda keçirilən Muğam həftəsinin təmsilində göstərir ki, Muğam insanları, xalqları birləşdirir. 17 ölkədən 150-dən çox qonaqlar bu tədbirlərdə fəal iştirak edəcəklər. Muğam məhəbbət sənətidir, muğam dostluq sənətidir, qardaşlıq sənətidir. Və ümid edirəm ki, bu günlərdə qoyulan bu gözəl yeni ənənə yaşayacaq və Azərbaycanda muğam festivalların keçirilməsi ənəniyə çevriləcəkdir. Bugün bizimlə bərabər bu tədbirdə UNESCO-nun baş direktoru Cənab Matsura iştirak edir. Qeyd eləmək istəyirəm ki, məhz Cənab Matsuranın iştirakı ilə 2005-ci ildə bu gözəl binanın təməl daşı qoyulmuşdur. Ondan sonra 2008-ci ildə keçən il Cənab Matsura Bakıda olarkən tikinti ilə tanış oldu və yenə də biz bərabər Muğam mərkəzinin yanında yerləşəcək yeni müasir xalça muzeyinin təməl daşını qoyduq. Cənab Matsura Azərbaycanda əziz qonaqdır, Azərbaycanın böyük dostudur. UNESCO ilə Azərbaycan arasında əlaqələrin inkişafında onun çox böyük rolu var. Əziz dostlar, əziz qonaqlar, bir daha mən sizi bütün gözəl bayramlar münasibəti ilə bir daha təbrik eləmək istəyirəm. Can sağlığı, xoşbəxtlik arzulayıram. Sağ olun. UNESCO-nun baş direktoru Cənab Kayşiro Matsura Bakıda keçirilən 1-ci Muğam Festivalının böyük beynəlxalq əhəmiyyətini qeyd etdi. Bayramınız mübarək. Novruz bayramınız mübarək. Qeyri-adi konsertin quruluşu bir neçə incəsənət növlərinin sintezindən, musiqi və poeziyanın vəhdətindən bəhrələnmişdi. Respublika müsabiqəsinin gənc qalibləri 7 əsas muğamları ilə çıxış etdilər və dinləyicilər tərəfindən hərarətlə qarşılandılar. Danışır təmkinlə, aramla, tək-tək, vüqarlı, dözümlü,
o lengerlidir. Aqil danışır, canlı misallar çəkir hərdən. Bir taleyin ibrətli hekayətləridir rast. Dünyanı gözəl görmək üçün qurbana hazır İnsanların ilk arzusu niyyətləridir. Qəlbi vulkan tək coşan üsyandır üsyan çarigah Açmış hər zəngüləsindən fikrə meydan çarigah Şahə qalxan dalğalardır bir müxalif güşəsi Dəryalar ləngərlədən tufandı tufan çarigah Güşələr göy gürladır, yer titrədir, sel oynadır Göndərir yadəlliyə imzalı fərman çarıqa Simlərin mizrab ilə toxuşmasından od çıxar Yoğrulubdur bəlkə də çaxmaq daşından çarıqa Bəxtiyaram, heyranam bərdaşda çılğın səslərə İstərəm od alsın əsrin ateşindən çarıqa
dəstrinin gözəl gəlini Şövkəti, şanıdır Bayat-ı Şiraz Mizrabda hönkürən sarı simlərin Çılğın cövlanıdır Bayat-ı Şiraz Sevişdən kədərə, qəmdən nəşəyə Keçid meydanıdır Bayat-ı Şiraz Daş ürəklərdə yanıb, daşları sındırdı muğam Haqqa düşmən olanı, haqqa tapındırdı muğam Onun hər guşəsi bir xatirə, bir canlı kitab Keçilən yolları hərdən bizə andırdı muğam Suçilər kinli ürəklərdə qəzəb tonqalına Neçə qəsdin önünü kəsti, dayandırdı muğam O ürək yansı, göz yaşları bir çəngə bulur Oyadıb yaddaşı, vicdanı utandırdı muğam Bir vataya yalçınam ayam alam Göyar nəcılsa Festivalın ən mühüm tədbirlərindən biri Beynəlxalq Elmi Simpoziumidir. Heydər Əliyev adına fondun prezidenti Mehriban Əliyeva simpoziumu açıq elan etdi. Xanımlar və cənablar, hörmətli qonaqlar, əziz dostlar, dünyanın müxtəlif ölkələrindən paytaxtımıza gələn bütün qonaqlarımıza Azərbaycana xoş gəlmişsiniz deyirəm. Ümidvaram ki, belə möhtəşəm
tədbirin keçirilməsi muğam sənətinin tarixində yeni bir mərhələnin başlanğıcına çevriləcək. Eyni zamanda muğam sənətinə həsr olunmuş belə yüksək səviyyədə keçirilən beynəlxalq simpoziumu muğamın təkcə Azərbaycanın mədəniyyəti və elmi üçün yox, bütün dünya musiqi ictimaiyyəti üçün nə qədər dəyərli, nə qədər maraqlı olduğunun göstəricisidir. Biz, Azərbaycanlılar, hamımız haqlı olaraq öz doğma muğamlarımızla fəxr edirik. Hər bir Azərbaycanlı üçün muğam bir növ genetik qoddur. Əsrlər boyu qərblə şərq arasında böyük ipək yolunda yerləşən Azərbaycan, sivilizasiyalar qovuşduğu bir məkanda öz mədəniyyətini formalaşdırmışdır. Bildiyiniz kimi, Azərbaycan muğamı 2003-cü ildə UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi irsinin inciləri siyahısına salınıb və bizim üçün muğam sənətinin tarixinin hər bir səhifəsi, hər bir anı çox əzizdir, çox doğmadır. Mən bugün çox böyük fəxr hissi ilə qeyd etmək istəyirəm ki, həm Heydər Əliyev fondu, həm Azərbaycan Mədəniyyəti Dostları fondu bu sahədə öz layiqli töhfəsini verə bilib. Bildiyiniz kimi, son illər biz bir sıra iri miqyaslı layihələr həyata keçirtmişik. O cümlədən muğam müsabiqələrin keçirilməsi, Qarabağ xanəndələri,